Azərbaycanın birinci vitse prezidenti Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyeva oktyabrın 31-də Bakının Sabunçu rayonunun Pirşağı qəsəbəsindəki 10 saylı sanatoriya tipli internat məktəbində əsaslı təmirdən sonra yaradılan şəraitlə tanış olub. 10 saylı sanatoriya tipli internat məktəbi 1961-ci ildən fəaliyyət göstərir. Binada sonuncu dəfə əsaslı təmir işləri 2005-ci ildə aparılıb. Heydər Əliyev fondunun təşəbbüsü ilə binada 2018-ci ildə Təhsil Nazirliyi tərəfindən əsaslı təmir və tikinti işlərinə başlanılıb. İlkə şagird 746. Onlar da hamısı burada yaşayır, yoxsa yox? Yox, onlardan hardasa 220 şagird gedən uşaqlardır. O birlər ailələrdir. Sanatoriya tipli internat məktəbi tədris, yataqxana və istirahət dərs hazırlığı korpuslarından ibarətdir. Tədris korpusunda müasir avadanlıqla təchiz edilmiş fizika, kimya, biologiya laboratoriyaları, 2 informatika otağı, 2 texnologiya otağı və sinif otaqları fəaliyyət göstərir. Bizdə məktəbdə ibtidai sinflərdir. Birinci sinflər, birinci mərtəbədədir. Biz də olaraq çalışırıq ki, hər yerdə ibtidai sinflər aşağı mərtəbədə olsun ki, və onları sizə şagirdlərlə tanışırız. Birinci mərtəbədə bu sinif otaqları isə deməli baxın bunlar var kiçik, çünki burada qruplar bölünür. Qeyd edildi ki, hazırda internat məktəbində Azərbaycan və Rus bölmələrində 2 növbədə 746 şagird təhsil alır. Onların təlim tərbiyəsi ilə 97 pedaqoji heyət məşğul olur. Bu kompüter otaqları şagirdlər üçün və bu fürsətdən istifadə edərək sizə ərazi çox böyük olduğuna görə bu hissədə 2 idman meydançası. Bir böyük olub qabaq, yoxsa bunlar yenidir. İdman meydançası olub. Meydançanın yeri var idi, çox heç bir şərait yox idi. Bunların yeri var, çox böyük, həcmli futbol meydançası. Eyni zamanda açıq basketbol. Basketbol meydançasıdır. Yüngül atletik gücü. Yüngül atletik gücü. Qaçış yerlərdə var. Yeni tikilmiş 320 nəfərlik aksalı, idman zalı və 320 yerlik yeməkxana korpusu da müvafiq avadanlıqla təchiz olunub. 18-36-ya bizim məktəblərdə olan ən yüksək hissədən geniş bu hər tərəfli inkişaf üçün uşaqlar şərait yaradılır. Həm idman, həm yaradıcılıq, kimin nəyə meyli çoxdursa. Bizim uşaqlar 38 idmançımız var. Elə o məktəbdə. Azərbaycanda xüsusi qayğıya ehtiyacı olan uşaqların sosial müdafiəsinin gücləndirilməsi, onların təlim tərbiyəsinin yüksək səviyyədə təşkil işinə dövlət tərəfindən böyük diqqət göstərilir. Azərbaycan dövlətinin bu istiqamətdə atdığı addımlara birinci vitse-prezident Mehriban Əliyevanın rəhbərlik etdiyi Heydər Əliyev fondu da olduqca böyük töhfələr verir. Fondun təşəbbüsü ilə bu təhsil müəssisəsinin əsaslı şəkildə yenidən qurulması bunu bir daha göstərir. Mən də istəyərdim sizə uşaqlarınızın adından, kollektivimiz adından, mənim adımdan, şəxsən mənim adımdan ki, sizə böyük minnətdarıq ki, o belə bir şərait yaradır. Sağ olun, çox sağ olun. Prezidentimizə, hörmətli prezidentimizə. Çox sağ olun, çox sağ olun. Sağ olun, sağ olun. Təşəkkür edirəm. Sağ olun.